Bismillahirrahmanirrahim. Assalamu aleyküm, hörmətli izləyicilərimiz, əziz mömin bacı və qardaşlar. Üzün gözəlləşməyi ilə bağlı, üzün nurlu olması ilə bağlı nələr edə bilərsiniz? Hansı dualar, hansı əməllər edə bilərsiniz ki, insanlara gözəl görsənəsiz? Üzünüz nurlu olsun. Bununla bağlı çoxlu suallar gəlir. Nəhayət bugün bununla bağlı video çəkməyə qərar verdim. Üzü gözəlləşdirmək və parıldatmaq üçün. Turuncu şəkərlə bərabər hər gün yeməyə davam etsələr, üz gözəlləşdirir, gözəlləşər, parlayar, üzə cila verər. Azca qırmızılıq verər, qəlbi fərahladar. Turunc portağaldır. Portağalı soyursunuz, doğrayırsunuz, üzərinə şəkər səpin, istədiyiniz miqdarda qalsın, gündə az-az yiyin. 2 günə, yəni bir portağalı yiyin. Sonra nə? Digəri, zəfəranı şərbət edib içməyə davam etsələr, qəlbə fərahlıq verər, üzü gözəlləşdirər, parladar. Lakin bir misqaldan daha çox içsələr, çox pis zərər verər, təhlükəlidir. İndi necə? Yuxarıda da qeydlərimi eləmişəm bununla bağlı. 1 litr qaynar suyun içinə 1 qram zəfəran tökürsüz, 1 stəkan 200 qramlıq şəkər tökürsüz, limon suyu sıxırsınız 3 qram, 4-5 ədəd də reyhan yarpağı atırsınız. Bu qaynayır, suyun yarısı qalana qədər qaynadın. Bu oldu zəfəran şərbəti. Qoyun soyuducuya 1 misqal hər gün 4,8 qramdır, yəni 5 qram. Bir xörək qaşığı 5 qram hər gün ondan qəbul edin. Artıq içməyin. Digəri, hər gün bir miqdar darçını ağzında çiynəməyə davam etsələr, üzdəki sarılığı aparar. Yəni, üzünüzün qırmızı, yanaqlarınızın qırmızı olmağını istəyirsinizsə, bunu edirsiniz. Digəri, hər gün bir miqdar darı fülfül yeməyə davam etsələr, üzü gözəlləşdirər, parladar. Yəni, qara zəncəfil. O da nədir? Budur. Gəldi ekrana. Bax, bu bitkidir. Hindistanda bitən bitkidir. Sonra, əgər rəvənd otunu yarım dirhəm şərbətlə içməyə davam etsələr, başı xırda edər. Yəni, bunu uşaqlıqdan etməlidirlər ki, başı xırda olsun uşağın və üzü gözəlləşdirər. Rəvənd otu nədir? Əvəlik. Yəni, əvəlik biz quru istifadə edirik daha çox. Yəni, bunun qurudulmamışı lazımdır bizə. 1 dirhəmdə 3,2 qramdır. Yəni, o zəfəran şərbəti eləyib içərkən içinə 1,5 qram əvəlik yarpağı da qoyub onu qəbul edə bilərsiniz. Bəs dualarla nə etmək olar? Kim ki, Ər-Rəhmən surəsini mütəmadi olaraq oxusa, üzü nurlanar. İnsanların hamısına gözəl görsənər, nurani görsənər. Hər kəsə şirin görsənmək istəyirsinizsə, bununla bağlı isə Qələm surəsidir. Qələm surəsini, üzr istəyirəm, Qəmər surəsidir, Ay surəsi. Qəmər surəsini adi, spirtsiz qələmlə yaza bilərsiniz. Yazın, başınızda saxlayın. Papağın, baş geyiminin, yaylığın, çarşabın altında başınızda olmalıdır. Başqa cibimə qoyun, sumkama qoyun, belə yox, başınızda olmalıdır. Bir təmiz ağ kətan pambıq parçaya da dikib başınızda saxlaya bilərsiniz, baş geyiminin içinə də tikə bilərsiniz. Diqqətiniz üçün çox sağ olun. Yenə də nə dualar istəyirsinizsə, buyurun Instagramımıza yazın. İmkan olan kimi çəkib sizlə paylaşacağım. Sağ olun, Allah əmanət olun.